Salam əziz izləyicilərimiz, kanalıma hoş geldiniz. Bugün sizə qırmızı mərcidən şorba hazırlayacağım. Bunun için bizə orta ölçüdə bir baş soğan, bir kök, bir kartof orta ölçüdə lazımdır. İlk əvvəl soğanı doğrayaq. Mən sonda blenderdən keçirdəcəm. Eğer kimse blenderdan keçirmek istemir, onda soğanları lap xırda doğramalıdır. Qazana 100 gram qədərində kərəyağı əlavə edirik. Ondan sonra doğradıqlarımız soğanı əlavə edib qovurmağa başlayırıq. Daha sonra kökü götürüp xırda-xırda doğruyuruq. Dediğim kimi, kim blenderdən istifadə eləməyəcəksə, onda lap xırda doğramalı. Soğanlarımız bir qədər qovrulduqdan sonra doğradığımız kökü əlavə edirik və bir yerdə yenidən qovururuq. Sonra kartofu xırda-xırda doğrayırıq. Soğan ve kök bir yerde kavrulduktan sonra bir xörək qaşığı kadarında tomat pastası əlavə edirik. Yeniden kavruluruz. Daha sonra doğradığımız kartofları əlavə edirik. Ve bir stekan qədərində qırmızı mərcini yuyub süzəndən sonra əlavə edirik. Zövqə görə duz və qırmızı biber əlavə edirik. Və bir litrə yaxın su əlavə edib qapağını qoyuruq və vankodda yarım saat ərzində pişməyə qoyuruq. Artıq şorbamız qaynadı. Bir kəfini də alırıq. İndi isə blenderdən keçiririk. Əziz izləyicilərimiz, artıq mərci şorbamız hazırdır. Mən mərci şorbasını süfrəyə verəndə həm quru nanədən, həm də doğranmış cəfəridən istifadə edirəm. Siz də bişirin, yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.